Amerika Birleşmiş Ştatlarının Minnesota Universitetinin magistratura səviyyəsində qəbul olunan vətən müharibəsi əlili Cavid Əliyevə yaşat təqaüdü təsis olunub. Ona həmin universitetə təhsil aldığı müddətdə yaşat fondu tərəfindən aylıq təqaüd veriləcək. Təqaüdün məbləği 1000 dollardır. Qeyd edək ki, Cavid Əliyev dövlət proqramı çərçivəsində Amerika Birleşmiş Ştatlarının Minnesota Universitetinin təchizat zəncirinin idarə olunması ixtisasına qəbul olunub. O, vətən müharibəsində Füzuli, Cəbrayıl və Xocavənd istiqamətlərində döyüşüb.